Axşamınız xeyir olsun. Səhiyyə TV-də xəbərlərin vaxtıdır. Beləliklə, geridə qoyduğumuz həftədə səhiyyə aləmində hansı hadisələr baş verdi, hansı hadisələrlə ötən həftə yadda qaldı. Gəlin birlikdə nəzər salaq. COVID-19 virusu ağciyərlərə daxil olandan sonra oradan çıxmaq asan deyil. Əgər əsas xəstəlik varsa və bir az daha yaşlıdırsa, bu çox risklidir. Xüsusilə 40-60 yaş arasında insanlarda xəstəlik daha ağır formada olur. Lakin gənclərdə xəstəliyin gedişi çox sürətlidir. Virus zamanı ağciyər tutulması varsa vəziyyət qaçılmaz olaraq irəliləyir. Bu kimi problemləri aradan qaldırmağın ən rahat yolu isə ağciyər reabilitasiyasıdır. Bəs bu proses zamanı nələrə diqqət etmək lazımdır? Gəlin birlikdə izləyək. 2019-cu ildən həyatımıza daxil olan COVID-19 pandemiyası son günlər yenidən tüğyan etməyə başlayıb. Demək olar ki, ötən illərə nisbətən virus daha geniş yayılır. Lakin virusun peyvəndi tapıldığına və insanların artıq bu virusa alışdığına görə virusla mübarizədə də rahatdırlar. Mütəxəssislər bildirir ki, xəstəliklə mübarizə zamanı daha çox ağciyərlərə diqqət etmək lazımdır. Belə ki, virus zamanı nəfəs darlığı və yorğunluq uzun müddət davam eləyə və həyat keyfiyyətini aşağı sala bilər. Xəstəlik dövründən sonra tənəffüs qabiliyyətini artırmaq və yorğunluğu azaltmaq üçün reabilitasiya proqramlarının həyata keçirilməsi tövsiyə olunur. Əsasən bu kimi reabilitasiya proqramlarına 50 yaşdan yuxarı insanların müraciət etməsi mütləqdir. Nəzərə almaq lazımdır ki, gənc bir insanla 50 yaş üzəri olan insanın immun sistemi eyni deyil və bu kimi insanlarda nəfəs darlığı kimi hallar sonralar daha ciddi problemlərə gətirib çıxara bilər. Ağciyər reabilitasiyası COVID-19 pandemi durumunun yaranmasına əlaqəli daha fazla artmağa başladı və özəlliklə ağciyərdə yaranan problemlər, nəfəs alıb vermədə zorluq çəkmək, xəstələrin buna ehtiyacı inkişaf etmiş ölkələrdə və həmçinin inkişafda olan ölkələrdə bu branşın daha fazla, daha artıq önə çıxmasına səbəb oldu və daha yüksək yerdədir hal-hazırda göz fizioterapiyası. Ağciyər bizim həyati orqanlarımızdan birisidir zaten, insan vücuduna lazım olan orqanlardan biridir. Nəfəs alıb vermə, həmçinin bu proses orqanlarımızın oksigenlənməsi, qanımızın oksigenlənməsi durumu bizi bir sürü xəstəliklərdən qoruyur. Doğru nəfəs alıb vermədiyimiz durumda isə bir sürü xəstəliklərdə davətiyə çıxartmış oluruq. Koronavirustan sonra reabilitasiya prosesi nə qədər tez başlasa, insanın sağalma faizi bir o qədər yüksək ola bilər. Xüsusilə də siqaret çəkən insanlar reabilitasiya prosesindən istifadə etməsi mütləqdir. Belə ki, həm COVID-in yaratdığı problemlər, həm də siqaretdən istifadə birbaşa olaraq ciyərlərin fəaliyyətinə güclü təsir edir. Bizə gənəldə biraz daha orta yaş qrubu və orta yaş üstü qruplar, yaşlı qruplar müraciət etmiş olurlar və özəlliklə kişi xəstələrimizin sayı daha fazladır ki, bunların səbəblərindən birisi də daha fazla çox siqaret istifadəsinin olması durumudur, ağciyərləri etkiləmiş olur bu durum. Qeyd edək ki, COVID zamanı ağciyərlərdə suyun yığılmasının və iltihabın qarşısını alan zülalın saxlanılması nəticəsində su ağciyərlərə hava əvəzinə daxil olur. Bu, ağciyərlərdə şiddətli pnevmoniya və iltihaba səbəb ola bilər. Hava kisələrinin iltihabı səbəbiylə qanda oksigen səviyyəsi azalır ki, bu da toxuma və orqanların oksigensiz qalmasına səbəb olur. Nəticədə həyati təhlükə yaranır. Bu kimi halların yaranmaması üçün COVID-19 virusundan tam sağaldıqdan sonra reabilitasiya proqramlarından istifadə etmək mütləqdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Gərgin iş rejimi, gərgin həyat tərzi və psixoloji təzyiqlər. Gündəlik həyatımızda qarşılaşdığımız hadisələrdir. Bu səbəblə son illərdə tezliyi artan xəstəliklər arasında olan xroniki yorğunluq, insanın özünü daim yorğun və bədbəxt hiss etməsi, istirahət edərkən belə özünü yaxşı hiss eləyə bilməməsi kimi problemlərdən ortaya çıxan bir vəziyyətdir. Bu problem bəzi xəstələrdə zaman keçdikcə daha da ağırlaşa və iş həyatını, hətta deyim ki, gündəlik həyat fəaliyyətini davam etdirməsinə mane olacaq səviyyə çata bilər. Bəs xroniki yorğunluq problemini aradan qaldırmaq üçün insanlarda psixoloji və fizioloji müalicəyə ehtiyac varsa nə etmək lazımdır, kimə müraciət etmək lazımdır, müalicə hansı istiqamətdə aparılır, gəlin birlikdə izləyək.
Hamı həyatının hansı hissəsində özünü yorğun hiss edir, istər geç saatlarda olsun, istərsə də televizorda sevdiyiniz proqramı izləyəndə, yaxud da elə işdə daha çox vaxt keçirdikdə. Yorğunluğumuzun səbəbini bilmədikdə müxtəlif səbəblərlə bir növ özümüzü ovundurmağa çalışırıq. Araşdırmalara görə təxminən 15% qadınlar, kişilərin isə 10% özlərini yorğun və tükənmiş hiss edir. Mütəxəssislər bunun səbəbini bir neçə amillə əlaqələndirirlər. Belə ki, mövsümü keçidlər zamanı qidalama dəyişiklikləri bununla bağlı bəzi vitamin çatışmazlıqları tez yorulmağın səbəbləri sırasındadır. Psixomatik xəstəliklərə gəldikdə isə bir çox insan yemək yeməyə belə güc tapa bilmir. Bunun da səbəbi stres və depressiyadır. Ekspertlər bildirirlər ki, unutqanlıq, yuxu problemləri, mənasız hirs, lazımsız əsəb, həddindən artıq reaksiya, asanlıqla ağlamaq, yatmağa meyl, erkən oyanma, səhər yorğun oyanma kimi problemlər sizi narahat edirsə, bu yorğunluq probleminiz depressiya ilə əlaqəlidir. Bu daxili orqanizmin orqanlarının çoxsundan asılıdır. Hər bir xəstəlikdə istəyir böyrək xəstəliyi olsun, istəyir qaraciyər xəstəliyi olsun, istəyir ürək xəstəliyi olsun, elə həman zob xəstəliyi, şəkəri diabet. Şəkəri daimi yüksək olan xəstələr həmişə özlərini yorğun hiss edirlər. Niyə? Çünki bir molekula qlukozadan 36-38 molekul ATF, yəni adenazin 3 fosfor turşusu əmələ gəlir, enerji mənbəyi. İnsulin olmayanda, insulin mübadiləsi pozulanda haman şəkərli diabetdə bir molekula qlukozadan 2 molekula adenazin 3 fosfor turşusu əmələ gəlir. 2 hara, 36-38 hara. Yəni təqribən 18-19 dəfə biz enerjidən aclıq çəkirik. Bu da özü daimi yorğunluq hissinə gətirir. Həkimlər xüsusən də şəkər xəstələrinin daha tez yorulduqlarını bildirirlər. Bundan əlavə çox vaxt ürək xəstəliklərinin ilkin əlaməti davamlı yorğunluqdur. Üstəlik yorğunluğun səbəbini qan azlığı hesab edən və həkimə müraciət etməyən insanlar ürək xəstəliyi ilə bağlı problemlərlə qarşılaşırlar. Gündəlik həyatınızda pilləkənləri qalxandan sonra da nəfəsiniz kəsilirsə, ayaqlarınızda dayanma, yorğunluq yaranırsa və bir addım ata bilmirsinizsə, bu yorğunluğun ilkin simptomları ola bilər. Əgər tez-tez yorulursa, ağızda quruluq vardırsa, gecələr sidiyə getmə, nikturiya çoxalırsa, çoxlu su içmə vardırsa, polidipsiya deyilir, ümumiyyətlə sidiyi miqdar gün ərzində də çoxalıbsa, belə xəstələr 40 yaşından sonra gərək 100% mən məsləhət görəm, şəkəri yoxlasınlar. Onlarda da daimə deməli bu zəiflik, halsızlıq olur. Yorğunluq şikayətlərindən qurtulmaq üçün qidalanmaya diqqət etmək lazımdır. Bunun üçün qəlyanaltı etmək rejiminə mütləq alışmaq lazımdır. Müəyyən qidaları doğru vaxtlarda və doğru şəkildə istehlak etdikdə gün ərzində yorğunluqdan xilas olmaq mümkündür. Xüsusilə nahar və axşam yeməyi arasında biraz yemək istehlak etməlisiniz. Badam, əncir qurusu, ərik, qoz, kişmiş, fındıq və keçi buynuzu kimi məhsulları istehlak etmək mütləqdir. Həkimin sözlərinə görə yorğunluqdan əlavə əllərdə və ayaqlarda uyuşma, baş fırlanması, görmə problemləri varsa, bu B12 əksikliyindən xəbər verir. Qeyd edək ki, B12 vitamini beyin sağlamlığı, immun sistemi və metabolizm üçün çox önəmlidir. Şahnur Qasımova, STV Xəbər. Bəli, belə bir mahnı var idi, yəqin yadınızdadır. Başım ağrıyır, başım ağrıyır. Bəli, baş ağrısını demək olar ki, hər bir kəs ömründə bir neçə dəfə qarşılaşır. Ən azı, təbii ki, söhbət o insanlardan getmir ki, gündəlik başları ağrıyır. Baş ağrısı şiddətindən asılı olaraq bir insanın həyat keyfiyyətinə təsir göstərir. Şiddətli baş ağrılarından əziyyət çəkən insanların əksəriyyətinin gündəlik işlərini yerinə yetirə bilməkdə çətinlik çəkdiyini görürük. Baş ağrısı başın müəyyən bir hissəsində meydana gələn döyüntü, sıxılma və açıq şəkildə narahat olan bir vəziyyət kimi tanınır. Baş ağrısı yavaş-yavaş və ya qəfil baş verə bilər. Bir neçə saat, hətta deyim ki, bir neçə gün də davam edə bilər. Bəs baş ağrılarının əsas səbəbləri nələrdir? Süjetdən bilək. Baş ağrısı ilə yüksək təzyiq arasında əlaqə yoxdur. İnsanların təzyiqi hər dəfə qalxanda baş ağrımır. Bunu türkəli mütəxəssis professor doktor Hakan Güllü deyib. Yüksək təzyiqin ümumi səbəbi damarların bütün bədəndə olması lazım olduğundan daha çox büzülməsidir. Nəticədə qan təzyiqi yaranır. Bu xəstəlik insanların əksəriyyətində rast gəlinir. Onların bir neçəsində yüksək qan təzyiqi böyrək lemarları, böyrək parenxima toxuması və adrenal bez xəstəliyi ilə baş verir. Bunlara ikincili hipertoniya
hipertoniyada deyilir. Hipertoniyanın yaranma səbəbi əsasən genetikadır. Ailədən hipertoniya genlərini irsə almış insanlar da ətraf mühitin təsirindən yüksək təzyiqlə qarşılaşacaqlar. Ətraf mühitin təsirindən danışanda ən önəmli faktorlar artıq çəki, qida rasionunda duzun çox olması, oturaq həyat, spirtli içkilərdən istifadə, siqaret çəkməkdir. Bu şərtlər hipertoniyanın inkişafını asanlaşdırır. Ailəsində yüksək təzyiqi olan insanlar xüsusilə diqqətli olmalıdırlar. Arterial təzyiqin xüsusiyyəti onun məkirli xəstəlik olmasıdır. Qan təzyiqi xəstələri heç bir kəskin narahatlıq hiss etmirlər. Xəstənin təzyiqi 15, 16, 18 olduqda o heç bir diskomfort hiss etməyə bilər. Bu səbəbdən yüksək qan təzyiqi olan insanların təxminən 30-40% yüksək təzyiq olduğunu bilmirlər. Təsadüfi ölçülmədikcə yüksək qan təzyiqi müşahidə olunmur. İnsanlar baş ağrısının təzyiqlə əlaqədar olduğunu deyirlər, amma baş ağrısı ilə yüksək təzyiq arasında heç bir əlaqə yoxdur. İnsanların təzyiqi hər dəfə qalxanda başları ağrımır, amma bu xalq arasında bir inancdır deyə həkim bildirib. Banan yalnız meymunların deyil, elə insanların da çoxunun sevdiyi bir meyvədir. Bananın danışacağıq, o həm də formada qalmaq üçün enerji verir və bir çox xəstəliklərin qarşısını alır. Banan çoxlarının sevdiyi meyvədə əsasən də tropik ölkələrdə bitir, kal vaxtı yığılır və daşınma zamanı yetişir. Bananın vətəni Hindistan sayılır və dünyanın bütün tropik regionlarında da oradan yayılır. Onun ağ rəngli, yumuşaq, dadlı özəyi, sarı qabığı olan növü geniş yayılsa da, deyim ki, çəhrayı, qırmızımtıl, bənövşəyə və qara qabıqlı olanları da var. Bəli, hər nə qədər görməsək də belələr də var. Həmin növlər zərif olduqlarına görə daşınmağa davam gətirmir. Bananın 300-ə yaxın növü olsa da istehlak baxımından şirin və nişastalı növlərinə daha çox ayrılır və daha çox yayılır onlar. Bananın daha hansı faydaları var insan orqanizminə? Gəlin, birlikdə izləyək. 20 illik araşdırma nəticəsində İngiltərədəki mütəxəssislər yetişməmiş yaşıl bananda olan nişastanın müəyyən xərçəng növlərinin inkişaf riskini 60%-ə qədər azaltdığını müəyyən ediblər. İngiltərənin Newcastle və Leeds universitetlərinin mütəxəssisləri davamlı nişastanın bir sıra xərçəng növlərini 60%-dən çox azaltdığını aşkar ediblər. Bu təsir daha çox bağırsaqların yuxarı hissəsində özünü göstərir, deyə mütəxəssislər bildiriblər. Cancer Prevention Research tibb jurnalında dərc edilən araşdırma üçün iştirakçılara illər ərzində yetişməmiş banan, yulaf, dənli bitkilər, makaron, düyü, noxud və lobyada tapılan davamlı nişasta adlı bir nişasta növü verilmişdi. Müxtəlif xərçənglərin inkişaf riskini artıran irsi xəstəliklərdən olan linç sindromu olan 1000 iştirakçı orta hesabla 2 il ərzində davamlı nişasta dozaları qəbul edib. Araşdırmanın nəticələrinə görə nişasta bağırsaq xərçənginə qarşı təsirli olmasa da, bədənin digər hissələrində xərçəngə tutulma hallarını 60% azaldıb. Davamlı olaraq nişastanın qəbulu, qida borusu, mədə, öd yolları, mədəaltı vəzi və 12 barmaq bağırsaq kimi yuxarı mədə bağırsaq bölgəsindəki xərçəng növlərində xüsusilə təsirli olub. Nişastanın təsirinin xəstələr onu qəbul etməyə dayandırdıqdan 10 il sonra aydın olduğu qeyd edilib. Merhers subyektlərə verilən davamlı nişastanın gündəlik miqdarının orta ölçüsü yetişməmiş yaşıl bananda olan nişastanın miqdarına bərabər olduğunu söyləyib. Bananın tərkibindəki nişasta deqradasiyaya davamlıdır və banan tam yetişmiş və yumşaq olmadan bağırsaqlara çatır. Ona çatdıqdan sonra orada yaşayan bakteriyaların növünü dəyişə bilər, deyə araşdırmanın nəticəsində bildirilib. Şahnun Qasımova, STV Xəbər. Bel ağrılarından danışacağıq. Onurğa sütununun bir hissəsi olan bel, belinizin onurğa adlanan 5 sümüyündən ibarət olan bir hissəsidir. Bel, sümüklər, bel və onurğa sütununuzun hərəkətliyini və sabitliyini təmin etməyə köməkli eləyir. Bir çox əzələ və bağ üçün bağlanma nöqtəsidir. Beldəki problemlər ağrıya və yaxud da kalçada məhdud hərəkət səbəb ola bilər. Anatomiyasına görə normal sağlam bir onurğada 5 bel fəqərə mərkəzləşdirilmiş bir nizamda üst-üstə yığılır. Bəs bel ağrıları nədən yaranır və bel ağrılarından necə qurtulmaq olar? Süjetdən işləyəcəyik.
Bel düzləşməsi insanda fizioloji bel lordozunun itməsi nəticəsində yaranan sindromdur. Bu sindrom xəstəlik deyil, bel bölgəsində olan əzələ spazmından qaynaqlanan bir nəticədir. Belin düzləşməsi onurğada əyriliyin itirilməsi, beldə hərəkət mexanizminin pozulması ilə bağlı bir xəstəlikdir və ən çox görülən simptomu ağrıdır. Bəzən ağrılar kəskin şiddətli ola bilir. Hətta ağrılar insanın yeriməsinə də mani ola bilər. Bel düzləşməsi olan insanlarda məşq proqramı üçün arxa ayaq əzələlərində gərmə, məşqləri və bel əzələlərini gücləndirmək çox vacibdir. Ekspertlər artıq çəkili insanlarda skalyoz və ya digər onurğa xəstəliklərinin bel düzləşməsinə gətirib çıxardığını bildirirlər. Həmçinin osteoporozu inkişaf edən insanlar xüsusi risk altındadır. Çanaq ağrılarının səbəbləri çanağın daxil kiçik çanaqda yerləşmiş orqan qaynaqlı ola bilər. Bura həm onkoloji, həm də qeyri-onkoloji mənşəli ağrılar daxil edilə bilər. Qeyri-onkoloji ağrılar və ya onkoloji ağrılar çanaq daxilindəki olan CD2 səsi, prostat vəzi, uşaqlıq, düz bağırsaq, sigmoid bağırsaqdan qaynaqlı ağrılar yarana bilər. Bu ağrılar adətən 6 ayın üzərində mövcuddursa, kronik ağrı qisminə aid edilir və alqoloqun müdaxiləsinin ehtiyacı var və altda yatan xəstəlik müalicə olundu və ya əməliyyat tətbiq edildi isə və ağrılar keçmədiysə xəstə alqoloqa müraciət edə bilər. Qaynağından asılı olaraq hər yaş qrupunda rast gəlinə bilər. Gənc qızlar arasında xüsusilə primer dismenoreya dediyimiz sindromlarda aybaşı öncəsi və ya aybaşı sırasında ağrıların şiddətlənməsini görə bilərik. Bel yastılayan ağrı adətən belin ortasında yaşanır. Bəzən sağa-sola və omba üzərində yayılara xəstəyə təsir edə bilər. Qabaqcıl hallarda xəstə boynunda ombaya qədər davamlı ağrı hiss edə bilər. Belin düzləşməsi pozulduğu geri və gərgin boyun sindromu ilə birlikdə çox yayğındır. Bu ağrı belin ortasında olmaqla omba və ya arxaya asanlıqla yayıla bilər. Fiziki, psixoloji, əqli və zehin tərəfdən yora bilər və bu yorğunluq həyat keyfiyyətini aşağı sala bilər xəstənin. Və çanaq ağrıları müddəti uzandıqca bu hallar daha kəskin halda özünü biruzə verir. O yüzden çanaq, kiçik çanaq orqanlarının ağrısı erkən və adekvat müalicəsi həyat keyfiyyətini yüksəltməsinə doğru xəstəni götürür. Çanaq orqanlarının müalicəsi multidisiplinar yanaşılmalıdır. Cərrahi müdaxilə gərəkirsə cərrahi müdaxilə, əgər konservativ müalicəyə cərrahi müdaxilə ehtiyacı yoxsa konservativ müalicə ilə müalicə başlanmalıdır. Konservativ müalicəyə cavab verməyən ağrılarda alqologiyada müxtəlif proseduralar tətbiq edilə bilər. Bu da çanaq, kiçik çanaq daxilindəki olan sinirlərə yönləndirilmiş proseduralar daxildir. Düz belin müalicəsində bir neçə vacib məsələ var. Müalicədə birinci şərt uyğun olmayan faktorların müəyyən edilərək aradan qaldırılması, ikinci ağrı kəsicilərin seçilməsi, elektroterapiya vasitəsilə manual terapiya tətbiqləri, isti soyuq ovucular, gərmə hərəkətləri, gücləndirici idman proqramları tətbiq olunmalıdır. Qeyd edək ki, hər xəstənin bel düzəltmə səviyyəsi fərqlidir və bütün məşqlər bunu nəzərə alaraq təyin edilir. Şahnur Qasımova, STV Xəbər. Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunmuş icbari tibbi sığorta üzrə çərçivədə xəstəxanaların idarə edilməsində Azərbaycanlı və Türkiyə nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Tədbirin məqsədi qardaş ölkələrin tibbi biliklərinin bölüşdürülməsi və xüsusilə qurumların bir-biri ilə daha da yaxınlaşmasını akademik sahədə mübadilənin faydalı olmasıdır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə Ankara Universiteti arasında imzalanmış təhsil xidmətlərinin göstərilməsi və elmi əməkdaşlığa dair protokol çərçivəsində cari ilin 14-17 noyabr tarixində xəstəxanaların idarə edilməsi mövzusunda təlim təşkil olunub. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olmuş təlimin keçirilməsində məqsəd xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə icbari tibbi sığortanın tətbiq edildiyi tibb müəssisələrini idarə etmə mexanizminin beynəlxalq təcrübə
məntəqəyə uyğunlaşdırmaqdır. Qeyd edək ki, Ankara Universiteti Türkiye Əməkdaşlıq və Koordinasiya Agentliyinin təşkilatçılığı ilə baş tutan təlimin açılış mərasimində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi və Türkiyə Respublikasının Azərbaycan Respublikasındakı Fövqəladə və Səlahiyyətli Səfiri Cahit Baxçı, TİKA'nın koordinatoru Fatih Yılmaz, Ankara Universitetinin rektoru Necet Ünvar və Universitetin Sağlamlıq Elmləri Fakültəsinin dekanı Əminə Özməti, həmçinin Dövlət Tibb Müəssisələrinin rəhbər heyəti iştirak ediblər. Bu salonda başqa proqramlar da uyguladık. Halk sağlığıdır. Diğer alanlarda da sosyopsikolojik destek yönünde sertifika eğitimini de gene birlikte bu salonda gerçekleştirdik. Bu projelerin hayata geçirilmesinde tabii ki Türkiye'nin köklü insani yardım kuruluşu TİKA'nın büyük katkısı var. Bu yönüyle TİKA'mıza teşekkür ediyoruz. Ve bundan sonra da özellikle kurumlarımızın birbirleriyle daha da yakınlaşması anlamında insandan insana köprü kurmada bu akademik bilgi bölüşümünün, paylaşımının değerli olduğunu düşünüyoruz. Bildirim ki, icbari tibbi sığortanın tətbiqi ilə xəstəxanalarımızda yeni maliyyələşmə mexanizminin əsası qoyulub. Tibb işçilərinin əmək haqqlarında ciddi dəyişikliklər həyata keçirilib. Beynəlxalq təcrübədə olduğu kimi adam başına ödənişlər tətbiq olunur. Qeyd etməliyəm ki, Türkiyədə keçirilən icbari tibbi sığortanın tətbiqində xəstəxanaların idarə edilməsi üzrə təlimlər, təlimə iştirakçıların bilik və bacarıqlarının təkmilləşdirilməsi sayəsində mühüm yer tutur. İndiyədək həm icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin, həm də tədbin aparatının, eləcə də tabeli tibb müəssisələrindən 72 nəfərə yaxın iştirakçı bu təlimlərdən faydalanıb. Fürsətdən istifadə edib icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə, Ankara Universitetinə, TİKA rəhbərliyinə, eləcə də digər tərəfdaşlara təlimlərin yüksək səviyyədə təşkilindən dolayı minnətdarlığımı bildirirəm. Məqsədimiz xəstəxanaların inzibati heyətinin bilik və bacarıqlarını inkişaf etdirməklə dövlət tibb müəssisələrinin idarə etmə mexanizmini Türkiyə təcrübəsinə uyğunlaşdırmaqdır. Daha çox xəstəxana rəhbərini təlimlərə cəlb etmək məqsədi ilə Bakıda təşkil edilən 4 günlük təlimdə dövlət tibb müəssisələrindən 60 nəfər iştirak edəcək. Təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, korporativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi maraqlı mövzular tədris ediləcək. Nəzərimizə çatdıraq ki, Ankara Universitetinin Sağlamlıq Elmləri Fakültəsinin Səhiyyənin İdarə Edilməsi Bölməsinin professorları və Ankara Bilkənd Şəhər Xəstəxanasının mütəxəssisləri tərəfindən keçirilən təlimdə xəstəxanaların idarə edilməsi və təşkili, kooperativ kommunikasiya və ictimaiyyətlə əlaqələr, maliyyə menecmenti, keyfiyyətin təchizat zəncirinin idarə edilməsi kimi mövzular tədris olunur. Qeyd edək ki, səhiyyə infrastrukturunun gücləndirilməsinə, tibb işçilərinin bilik və bacarıqlarının artırılmasına yönəlmiş layihələr hər zaman TİKA'nın diqqət mərkəzindədir. Digər sahələrdə olduğu kimi səhiyyə sahəsində də Azərbaycan və Türkiyə əlaqələri bundan sonra da inkişaf edərək möhkəmlənməsinə şərait yaranacaq. Xəstəxanaların idarə edilməsinə həsr olunan 4 günlük təlim bu işə öz töhfəsini verəcək. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər. Gözəl və baxımlı görünmək hər bir qadının arzusudur. Axır vaxtlar deyim ki, bu hətta kişilərin də arzusudur. Üzümüzdə yaranan xırda qırışlardan qurtulmaq təbii ki, bir çoxları üçün vacibdir. İnsanda çünki komplekslərə səbəb olur bu və kompleksdən qurtulmaq niyə də olmasın ki? Bu zaman köməyimizə kim çatır? Təbii ki, kosmetoloqlar. Bir neçə prosedurdan sonra üzümüzdə demək olar ki, köklü dəyişikliklər olur və əvvəlki gözəl görünüşə qayıtmaq mümkün olur. Əvvəlki dediyim bir neçə ilə əvvəlkinə. Lakin kosmetoloqa müraciət edən zaman diqqətli olmaqda fayda var. Belə ki, ucuz və süni məhsullar nəinki komplekslərdən azad olmağa, hətta ciddi problemlərə də səbəb olur. Bu problemlər nələrdir və ümumiyyətlə, kosmetoloq seçərkən nələrə diqqət yetirməliyik? Gəlin, eşidək.
Günümüzdə kosmetoloji prosedurlar sayəsində qadınlarla yanaşı kişilər də əməliyyat olunmadan gənc qala və görünüşlərində bir sıra dəyişikliklər edə bilərlər. Amma edilən yanlış prosedur nəinki gəncləşməyə, hətta olduğu yaşdan daha qoca yaşda görsənməyə və ciddi xəstəliklərin yaranmasına səbəb ola bilər. Mütəxəssislər bildirir ki, prosedur öncəsi istifadə olunan məhsulun təbii olmasına üstünlük vermək lazımdır. Belə ki, çox vaxt əksər insanlar məhsulun keyfiyyətinə deyil, qiymətinə önəm verir. Ucuz və sərfəli olduğunu düşünərək keyfiyyətsiz məhsullardan istifadə edirlər. Nəticə isə xəstəliklərlə sonlanır. Zərərli olan prosedurlar əsasən süni preparatlarla istifadə olunan süni prosedurlardır ki, hansı ki bu insan orqanizminə müəyyən zərərlərini verir, yəni süni gellərdir, süni dolğulardır, daha çox istifadə olunur. Zərərli prosedurlar əgər düzgün nöqtəyə vurulmayıbsa, hər hansı dolğular, gellər, bu zaman orada nekroz yaranır. Nekroz nədir? Çürümə. Yəni, daha çox son zamanlar sosial şəbəkələrdə qarşımıza çıxır. Yəni ki, üzüm çürüdü, dodağım çürüdü, yəni alında, gicgahda olan dolğular bəzən düzgün yerə vurulmadığı üçün artıq orada damara baskı yaradır və burada nekroz yaranır və çürümə verir. Həkimin sözlərinə görə bir çox insanlarda uğursuz prosedurlardan sonra qorxu yaranır və istəməyərək yaranan vəziyyətlə yaşamağı seçirlər. Lakin unutmaq olmaz ki, kosmetoloji prosedurlardan istifadə edən zaman seçim sizin əlinizdədir. Mən insanları, pasientlərimi daha çox önərərdim ki, bioloji, təbii prosedurlardan istifadə etsinlər. Çünki təbii prosedurlar orqanizmə zərər vermir və orqanizmin özünə məxsus olan prosedurlardır ki, hansı ki, orqanizm onu normal şəkildə qəbul edir. Bu bioloji prosedurlardan ozonoterapiyanı, plazmaterapiyanı, biorevitalizasiyanı, mezoterapiyanı deyərdim. Çünki bu prosedurlar tam bioloji preparatlarla istifadə olunan prosedurlardır. Nəzərinizə çatdıraq ki, kənardan rahat görünən bu sahə əslində riskli və məsuliyyətli sahədir. Düzgün olmayan prosedur zamanı bir çox arzu olunmaz hallar baş verə bilər. Unutmayın ki, yaxşı kosmetoloq həm də yaxşı həkim olmalıdır. Ümumiyyətlə, kosmetologiya sahəsi geniş sahədir. Standart kosmetoloji prosedurlarla yanaşı, burun əyriliklərinin, burun sallanmalarının, üz və çənə nahiyələrinin korreksiya etməklə əməliyyatsız əla nəticələr əldə etmək mümkündür. Qeyd edək ki, kompleksdən azad olmaq hər bir insanın arzusudur. Lakin kosmetoloqa gedən insan elə bir həkim seçməlidir ki, onun tibbi diplomu, kosmetologiyada sertifikatları və azı 5 il bu sahədə iş təcrübəsinə malik olmalıdır. Bərit Yusif, Bəxtiyar Nəsərli, STV Xəbər. Uşaqların gün ərzində qəbul elədikləri dərman vasitələri onların ürək döyüntülərinin çoxalmasına səbəb olur. Bu səbəbdən də onlarda qan təsigi xəstəliyi yaranır ki, böyüklərdən fərqli olaraq uşaqlarda bu xəstəlikləri müəyyənləşdirmək çox çətindir. Bəs qəbul edilən dərman preparatları, antibiotiklər uşaqlarda daha hansı xəstəliklərin yaranmasına səbəb olur? Bunu süjetdən biləcəksiniz. Qan təzyiqi, nəfəs alma sayı, ürək döyüntüsü və bədəndə istilik kimi dəyişikliklər vücudda hansısa problemin olub-olmadığını təsbit etməyə kömək edir. Kardioloqlar bildirirlər ki, uşağın yeniyetməlik çağına gəldiyi zaman tək nəfəs alma sayı, ürək döyüntüsü və qan təzyiqi müəyyən yaşlarda fərqli olur. Onların sözlərinə görə həm böyüklər, həm də uşaqlar arasında ürək damar xəstəliklərinin sayının artmasının əsas səbəblərindən biri məhz insanlar arasında bu patologiyanın daha çox yayılması ilə deyil, düzgün qoyulmayan diaqnostika ilə əlaqədardır. Böyüklərdən fərqli olaraq uşaqlarda bu xəstəlikləri müəyyənləşdirmək isə çətindir. Belə ki, uşaqlar böyüdükcə onların ürəyində müəyyən inkişaf uğursuzluqları müşahidə olunur. Mütəxəssislər bildirirlər ki, uşaqların qəbul etdikləri dərman preparatları, antibiotiklər ürəkdə bu kimi halların yaranmasına gətirib çıxarır. Uşaqlarda anadan gəlmə qüsurlarının təsirindən də müxtəlif ritm pozğunluqları yaranır. Yəni ürək düzgün şəkildə yığılmır. Əlimizi nəbzimizə qoyan zaman ardıcıl deyil, müxtəlif formada döymələr müşahidə oluna bilir. Bunlar da vaxtında aşkar etmək çox vacibdir. Həmçinin uşaqlarda müxtəlif dərmanların, antibiotiklərin qəbulundan sonra da ritm pozğunluqları müşahidə oluna bilir. Həkimlərin sözlərinə görə uşaqlar aktiv olanda ürək döyüntüsü yüksək, yatanda isə az ola bilər. Uşaqlarda ürək vurğusunun, nəbzin sayı,
Xüsusilə 12 yaşından böyük uşaqlarda dəqiqədə 14 ilə 22 arasında nəfəs alan zaman ürəkləri 60 və 100 arasında döyünməlidir. Yeniyetmələrdə isə sakit halda döyüntü 100-ü keçərsə, bu tahikardiyanın əlamətləri ola bilər. Ürək ölçüsünün genişlənməsinə, ürək funksiyasının tamamen zəifləməsinə gətirib çıxarda bilər. Qüsurlar vaxtında aradan qaldırılmadıqda çox ciddi ürək çatışmazlığına, çox ciddi ritm pozunluqlarına gətirib çıxarda bilər. Həkimlər xəbərdarlıq edir ki, bu kimi əlamətlər müşahidə olunarsa, vaxtında həkimə müraciət mütləqdir. Şahnur Qasımova, İSV Xəbər. Və bu materialımızda öt kisəsindən danışacağıq. Öt kisəsi insanın qarın boşluğunun yuxarı sağ hissəsində yerləşən kiçik, armud şəkilli kisəyə bənzər orqandır. Qaraciyər tərəfindən istehsal olunan və yağlı qidaların parçalanmasına kömək eləyən ödün yığılması və sərbəst buraxılmasıdır. Özü kiçik olsa da gördüyü işlər çox böyükdür. Yağlı qidaları parçalayır və öt kisəsinin əsas funksiyası öt saxlamaq və istehlak edilən qidaların həzb edilməsidir. Öt kisəsində ən çox rast gəlinən tıxanma və ya zədələnmə halında ağrı və narahatlığa səbəb ola bilən problemlərdən biri də öt daşıdır. Çoxlarında rast gəlinir, öt daşlarından qurtuluruq, bəs sonra nə baş verir? Gəlin, izləyək. Qaraciyərdən gündə təxminən 1 litr öd ifraz olunur və bağırsaqlardan yağları həzm etmək, bəzi vitaminləri udmaq kimi müxtəlif funksiyaları yerinə yetirir. Qaraciyərdən mədənin davamı olan 12 barmaq bağırsaq öd axdığı üçün yolda öd kisəsində dayanır və burada toplanır. Suyu udmaqla onun sıxlığı daha da artır. Bəzi qidalar, xüsusilə də yağlı qidalar qəbul etdikdən sonra öd kisəsi büzülür və qatlaşdırılmış ödün 12 barmaq bağırsağa itələyir. Normal şəraitdə öd tərkibindəki müəyyən miqdarda müxtəlif maddələrin qarşığı sayəsində öz axıcılığını qoruyur. Bununla belə öd komponentlərinin hər hansı bir artması və ya azalması ödün axıcılığının pisləşməsinə və qalıq əmələ gəlməsinə səbəb ola bilər. Həm çöküntülər, həm də öd şlamı adlanan və uzun müddət və ya uzun müddət aclıq hallarında yalnız vena daxili qidalanan öd çöküntüləri də öd daşlarının əmələ gəlməsində rol oynaya bilər. Mütəxəssislər bildirir ki, xəstələr öd müayinəsinə gələn zaman qaynadılmış yumurta və ya qara şokolad yeməlidir. Belə ki, bu qidalar öd müayinəsinin düzgün keçməsində köməkli edir. Və adətən xəstələr öyümə, qusma, mədə nahiyyəsində narahatçılıq kimi şikayətlərlə gəlir. Bundan başqa köp, şişkinlik, qaz ağrıları, qarında yanmış ağrılardan şikayət edir və adi ultrasəs müayinəsində təəssüf ki, bu aşkarlana bilmir. Buna görə də biz xəstələri təklif edirik ki, ümumiyyətlə ultrasəs müayinədən keçərkən mütləq özləri ilə 2 ədəd ən azından soyutma yumurta və yaxud da tünd şokolad götürsünlər və müayinədən əvvəl baxılır öt kisəsinə və həmçinin bu yumurta və yaxud da tünd şokolad qəbulundan sonra 15-20 dəqiqə sonra təkrar baxılır. Bununla nə nəzarət olunur? Yəni kisə bu güclü öd qovuculara reaksiya verirmi? Bir çox insanda öd tənbəlliyi kimi hallar da rast gəlinir. Bu zaman öd kisəsinin boşalmasında problem yaranır və həzm zamanı öd kisəsi 12 barmaq bağırsağa tam boşala bilmir. Diskineziya, yəni işləməməsi və yaxud da öd kisə tənbəlliyi bir çox səbəblərdən olur. Bu, ətraf ekoloji amillərdən ola bilər, qidalanma, eyni tip qidalanmaya üstünlük verənlərdə daha çox rast gəlinir. Stres faktorlar həmçinin rol oynayır. Bundan başqa beyin-bağırsaq əlaqələri dediyimiz, bağırsaqlarda olan hər hansı bir patologiya ilə də əlaqədar ola bilir. Və adətən dediyim kimi, ancaq bir növ qidalanma üstünlük verən şəxslər, məsəl üçün, daha çox ətdən imtina edib ancaq tərəvəzlə qidalanlar və yaxud da əksinə sadəcə ət qismində protein qəbul edənlərdə daha çox görürük. Ona görə də rasion mütləq tam əhatəli olmalıdır. Nəzərinizə çatdıraq ki, öd kisəsində daş olan və ya inkişaf riski olan insanlar arıqlayan zaman yavaş arıqlama üsullarını seçmək tövsiyə olunur. Tez arıqlamaq öd daşının yaranmasına və digər sağlamlıq problemlərinə səbəb ola biləcəyi üçün diqqətli olmaq lazımdır. Sürətli arıqlama təmin edən bariatrik cərrahə müalicələri keçirmiş və ya keçəcək xəstələr özlərinə ən uyğun olan üsulu seçməlidirlər. Mədə balonunun nə olduğunu araşdırarkən piylənmə əməliyyatına daxil edilən üsullardan daha uzun müddət, daha az arıqladıqlarını görə bilərlər. Öd kisəsində daş əlamətləri və digər şikayətlər görünə bilər və zamanla yox olur. Xüsusilə 5 saatdan çox davam edən qarın ağrısından şikayət edirsinizsə, sarılıq əlamətləri ilə müşahidə olunursa, nəcis rəngi ağdırsa və bu əlamətlər bu kimi digər şikayətlərlə müşahidə olunursa, tibb müəssisəsinə müraciət etməyiniz tövsiyə olunur. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər.
xallı qızlara nə qədər mahnılar həsr olunub. Əslində, bəlkə də xanımları gözəl göstərir, amma bir çox xanım xallarından kompleksə düşür və onlardan qurtulmağa çalışır. Hər bir insanın bədəninin müxtəlif yerlərində, müxtəlif rəngdə, ölçüdə xallar var. Xallar insana gözəllik verdiyi şəkildə kompleks də yarada bilir. Bu vaxtı insanlar bu xallardan ciddi təhlükəsinin olduğunu bilməyərəkdən ev şəraitində xüsusilə ağ və ət xallarından qurtulmağa çalışırlar. Lakin mütəxəssislər bildirirlər ki, belə vəziyyət sizi xaldan nəinki qurtulmağa kömək eləyə bilər, tam əksi xəstəliklərin yaranmasına da səbəb ola bilər. Keçmiş dövrlərdə xal gözəllik rəmzi sayılırdı. Lakin müasir dövrdə xal nəinki gözəllik rəmzi, hətta komplekslərə belə səbəb olur. Belə ki, ət xalları əsasən 35-40 yaşından sonra əmələ gəlir. Cavan insanlarda və uşaqlarda ət xallarına çox nadir hallarda təsadüf edilir. Bu kimi xallar dərinin müxtəlif yerlərində, xüsusilə boyunda, göz qapaqlarının üzərində, qasıq və qoltuq altı nahiyəsində qadınlarda süd vəzlərinin altında inkişaf edir. Ət xalları adətən müxtəlif səbəblərə görə immun sisteminin zəifləməsi fonunda stres, qadınlarda hamiləlik, klimaks dövrü yaşla bağlı əmələ gəlir. Nəzərinizə çatdıraq ki, bir çox insanlar bu xallardan qurtulmaq üçün müxtəlif vasitələrdən istifadə edir. Xalı lazerlə yandırmaq, sap bağlayıb qopartmaq kimi vasitələr insanlar arasında çox məşhurdur. Mütəxəssislər bildirir ki, bu vasitələr qəbul olunmazdır və bu kimi vasitələrdən istifadə sonrası həmin insanlarda ciddi xəstəliklər yarana bilər. Hətta xalların artmasına da səbəb ola bilər. Bildiyimiz kimi dərdə müxtəlif növ törəmələr, xal dediyimiz törəmələr ola bilər, amma bunların hamısı ziyansız deyil. Bəzən bədxəstəli şişlərdə xal kimi özünü göstərə bilir. Yəni, xaricdən baxanda normal xala bənzəsə də bu xalların mütləq diaqnostikası lazımdır. Əgər bədəndə yeni xallar törənibsə, formalarında dəyişiklik varsa, rəngində dəyişiklik varsa, mütləq həkim dermatovenerologun qəbulunda olmaq lazımdır. Bu zaman dermatovenerologun ən böyük yardımcısı dermatoskop deyə bir aparatdır. Bu dermatoskopiya üsulu əslində unikal bir metoddur. Heç bir cərrahi müdaxilə olmadan xalların diaqnostikası, törəmələrin diaqnostikası aparılır. Əgər lazımdırsa müalicəsi olunur bundan sonra. Hal-hazırda illər keçdikcə dəridə yaranan bədxəstəli törəmələrin sayı artdığına görə hər bir insanın ildə bir dəfə olmaq şərti ilə dermatoskopik müayinədən keçməsi mütləqdir. Bu zaman erkən diaqnostika baş verir və daha rahatlıqla xəstəliklərdən qurtulmaq olar. Həkimin sözlərinə görə xallar bəzi hallarda orqanizmdə yaranan xəstəliyin xəbərsiz ola bilər. Belə ki, həmin xalları özünə kompleks edən və onlardan qurtulmaq istəyən insanlar öncə müayinələrdən keçir, həmin xalların hər hansısa bir ciddi xəstəliklə əlaqəsi olub-olmaması müəyyən olunur. Bədxəstəli törəmələr fərqli səbəblərdən yarana bilər. Burada genetik faktor ola bilər, günəş bədxəstəli törəmələrin, yəni qorunmamış günəş şüaları altında qalmaq, yaranma tezliyini çox artıran amillərdən biridir. Biz əvvəllər xalları bəzən biopsiyaya şübhəli olanda göndərdik. İndi biopsiyadan qabaq bir öncəki pillə olaraq dermatoskopiya müayinəsi aparıq və artıq ehtiyac qalarsa şübhəli hallarda biopsiya olunacaq bu xallar. Qeyd edək ki, bu xalların əmələ gəlmə səbəblərindən biri də insan papiloma virusudur. Bu virus insanlar arasında herpes virusundan sonra ən yayılmış virus sayılır. Belə hesab olunur ki, insanların təxminən 70% bu virusa yoluxur. Virus cinsi və məişət yolu ilə keçir. Təəssüf ki, orqanizmə düşdükdən sonra virus burada həmşəlik qalır. Hal-hazırda bu virusu tam müalicə edən tibbi vasitələr yoxdur. Virus əleyhinə və immunitet möhkəmləndirən preparatların köməyi ilə yalnız bu virusun aktivliyini azaltmaq mümkündür. Həkimlər dərinin üzərində olan papilomaları xaric etməyi tövsiyə edirlər. Xüsusilə şişlərin travmaya məruz qalması riski yüksəkdirsə, tez-tez zədələnən papilomaların xərçəngə çevrilə bilər. Unutmaq olmaz ki, papilomaları dermatoloqlar müalicə edir. Papilomanı xaric etdikdən sonra xəstəyə həmçinin virus əleyhinə və immunitet möhkəmləndirən preparatlar da təyin olunur. Həkimlər papilomaların ev şəraitinə xaric etməyi tövsiyə etmir. Bu həm lazım olan effekt verməyəcək, bir müddət sonra papiloma bu yerdən yenidən əmələ gələcək, həm də təhlükəlidir ki, papilomanın xərçəngə çevrilməsi riski artır. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Aşıq olan insan niyə bütün günü qarşı tərəfi düşünür görəsən? Aşıqlar tez-tez depressiyada düşürlər deyirlər. Xəyanətə məruz qalan tərəf xəyanətkarı görəsən niyə bağışlayır? Və
Bəli, bu eşq məsələləri ki var, çox qəliz məsələdir. Yəqin ki, çarəsi tapılmayan kimisi üçün ən gözəl, kimisi üçün isə ölümcül xəstəlik olan sevgi və xəyanətlə bağlı araşdırma aparılıb. Araşdırmanı bizə Fərid Yusif təqdim edəcək. 3 mərhələdən ibarət olan sevginin ilkin dövrləri hormonal dəyişikliklər səbəbindən stresli keçir. Bu sözləri Türkiyənin Trakya Universitetinin Tibb Fakültəsinin Fiziologiya Kafedrasının müdürü Professor Levent Öztürk eşq və sevginin fiziologiyasından danışarkən deyib. Aşıq olmağın insanda hormonal dəyişikliklərə gətirib çıxardığını bildirən Levent Öztürk, son illərdə elm adamlarının sevginin insan orqanizminə fizioloji və psixoloji təsirlərini araşdırmağa başladığını bildirib. Öztürkün sözlərinə görə sevgi 3 mərhələdən ibarətdir. Birinci mərhələ aşıq olmaq. İkinci mərhələ alovlu eşq dövrü və son mərhələ dostcasına sevgi dövrüdür. Əksər münasibətlər ilk iki mərhələdə bitir və üçüncü mərhələyə keçə bilmirlər, deyə professor vurğuluyub. Levent Öztürk sevginin ilkin dövrlərində beyində serotonin hormonu səviyyəsinin aşağı düşdüyünə diqqət çəkib. Onun sözlərinə görə, bu hormonun azalması nəticəsində insanda stres və depressiya artır. İnsan gününün hər saatında aşıq olduğu insan haqqında düşünməyə başlayır. Bu zaman asıllıq dövrü başlaya bilər. Bu dövrlərdə serotonin hormonunun azalması depresiv əhval-ruhiyyə yaranmasına səbəb olur. Beynimizdə pozğunluğu oxşayan bir his ortaya çıxmağa başlayır ki, bu da sevginin stres həcmini əks etdirir. Sevginin ikinci dövründə kortizol və stres faktoru yüksək olur. Münasibətlər irəlilədikcə və güvən hissləri artdıqca kortizol azalır, beləliklə stres səviyyəsi də azalır, deyə Levent Öztürk əlavə eləyib. Yunanıstanın Nikosiya Universitetinin alimləri isə evlilik və ya uzunmüddətli münasibətlər zamanı xəyanət edən insanların davranışlarını araşdırıblar. Mütəxəssislər xəyanət etmiş şəxsləri münasibətdən sonra barışmağa çalışdıqları əsas strategiyaları müəyyən ediblər. Mütəxəssislər 3 test çərçivəsində bir sıra münasibətlər, bir sıra müsahibələr və açıq sorğulardan istifadə edərək xəyanət edən insanların bağışlanmaq üçün müraciət etdikləri üsullar toplusunu müəyyən ediblər. Tədqiqatçılar müəyyən ediblər ki, tədqiqat iştirakçıları aldadılmış tərəfin münasibətlərinin vacibliyinə israr edərək onların sevgisini geri qaytarmağa çalışırlar. Digər bir ümumi strategiya baş verən lərə görə günahı aldadılmış şəxsin üzərinə atmaq olub. Xəyanət etmiş şəxslər həyat yoldaşının emosional soyuqluğu, onların hisslərinə məhəl qoymaması ilə xəyanətə haqq qazandırıblar və hətta xəyanətdə əks ittihamlar da irəli sürüblər. İştirakçılar həmçinin xəyanətin alkoqolun təsiri altında baş verdiyini deyərək xəyanəti əhəmiyyətsizləşdiriblər. Xəyanətkar tərəf tərəfdaşını barışmağa razı salmaq üçün çox vaxt qohumlarından və dostlarından istifadə edib. Xəyanət edənlər baş verənlərin bir daha təkrar olunmayacağına inandırmağa çalışıblar. Nəhayət, xəyanət üstündə tutulmuş insanlar xəyanətə məruz qalan tərəfə, keşişə, evlilik məsləhətçisinə və s. müraciət edərək münasibətləri bərpa etməyi təklif ediblər. Sonradan seçilmiş 416 nəfərdən ibarət qrupun iştirakçılarının 40%-dən çoxu bu strategiyadan ən azı birini istifadə edərək xəyanətkar tərəfi bağışlamağa inandıqlarını bildiriblər. Tədqiqatçılar bu strategiyaların çox effektiv ola biləcəyini hesab edirlər. Baxmayaraq ki, onların effektivliyinə digər amillərlə yanaşı insanın cinsi, yaşı və insanın şəxsi xüsusiyyətləri də böyük təsir göstərir. Fərid Yusif, STV Xəbər. Bəli, o məşhur mahnını yəqin kərbiliniz xatırlayırsınız. Meyvələrdən 3 meyvə var. Biri alma, biri heyva, biri də nar. Alma da sənin, heyva da sənin, nar mənim bala, nar mənim. Görəsən, niyə o mahnıda deyirdilər ki, nar mənimdir, ancaq nar mənim? Nar çiçəyindən istehsal edilən turşu, çay da adlandırılan, başda sidik yolları, infeksiyaları olmaqla bir çox yoluxucu xəstəliklərin müalicəsində istifadə edilə bilən bir meyvədir. Bundan əlavə dərini və saçları gözəlləşdirmək, soyuq dəymənin qarşısını almaq, qan şəkərini balanslaşdırmaq kimi bir çox müsbət təsiri olan nar çiçəyi, çayı sağlamlıq tərəfindən nizamlı olaraq istehlak edilə bilər. Narın daha hansı faydaları var? Daha ətraflı sürətlə bilək. Əsrlər boyu güc, qüvvət, məhsuldarlıq və yenilməzlik simvolları arasında olan nar sağlamlığı böyük faydalar gətirən əla qida növüdür. Nar keçmişdən qadınların məhsuldarlığı, bolluğu simvolizə edən bir simvol kimi istifadə edilmişdir. Nar ağacları müqəddəs sayılırdı və bu ağacları kəsənlər cəzalandırılırdı. Qədim mədəniyyətlərdə nar dini ayinlərə daxildir. İslamda isə cənnət meyvəsi adlanırdı. Narın bu qədər müqəddəs sayılmasının ən mühüm səbəbi onun sağlamlığı olan müsbət təsirlərinin olması xəstəliklərdən qorumasıdır. Narın həm xəstəliklərdən qorunmasında, həm də sağlamlığı
sağlamlığın yaxşılaşdırılmasında bir çox müsbət təsirləri var. Gündəlik qidalanma planlarında meyvə kimi istifadə olmaqla yanaşı uzun illərdir alternativ tibbdə də istifadə edilir. Qış aylarında soyuq dəymədən qorunmaqda çox təsirlidir. Təzə sıxılmış nar şirəsi meyvə kimi istehlakı ilə yanaşı yüksək fitokimyavi maddələr ehtiva edir. Bu fitokimyavi komponentlər narın sağlamlığa müsbət təsirlərinin əksəriyyətinin məhsuludur. Narda olan fitokimyavi maddələr infeksiyaların və xroniki xəstəliklərin qarşısının alınması xüsusilə xərçəngə qarşı qorunma kimi faydalara malikdir. Narın müntəzəm istehlakı bütün bu faydalı elementlərdən faydalanmağa imkan verir. Narın həm meyvə olaraq özündən, həm qabığından, həm çiçəklərindən istifadə etmək olar. Müəyyən müalicəvi məqsədlərlə, peşəkarlar və həkimlərin məsləhəti ilə istifadə etdikdə də orqanizm üçün bir çox faydaları var. Və narın fəsli payız olmasına baxmayaraq, doğru şəkildə, sərin, qaranlıq yerdə, quru yerdə saxlanıldıqda bir neçə ayda onun tam sağlam və keyfiyyətli şəkildə istifadə etməsinə səbəb ola bilərik. Günümüzdə nar şirələrinin yol kənarlarında satılmasını demək olar ki, hər birimiz şahidik və bəhbəhlə istifadə edirik. Mütəxəssislər bildirir ki, nar şirəsinin antisanitar vəziyyətdən satışı nəinki həmin insana fayda verir, hətta ciddi xəstəliklərin yaranmasına səbəb olur. Və bugün artıq narın mövsümü olduğu üçün küçədə açıq satışda nar şirəsinin satılmasına rast gəlirik. Təbii ki, nar meyvəsi qədər, nar şirəsi də kifayət qədər faydalıdır. Amma yaxşı olar ki, bunu mütləq mənşəyə bəlli olan və sanitar gigiyena normalarına əməl olunan yerdə alınması məqsədə uyğundur. Çünki bəzən şəraiti olmayan və yaxud da sanitar gigiyena qaydalarına əməl olmayan, vaxtı-vaxtında əllərin yuyulmasını təmin etməyən və yaxud da narın qabıqlı şəkildə şirəsinin çəkilməsi, narın üzərində olan torpağın, tozun və yaxud digər çirklərin şirənin tərkibinə keçərək insan orqanizminə keçməsinə səbəb olur ki, bu da bəzən həzm sisteminin pozulmasına, bir çox hallarda zəhərlənməyə və yaxud da hər hansı bir fiziki çirklənmə yolu ilə orqanizmə keçən bakteriyalar sayəsində orqanizmin müəyyən xəstəliklərə yoluxmasına gətirib çıxarda bilər. Qeyd edək ki, narın meyvə kimi bütün faydalarını təmin etməklə yanaşı, nar şirəsində antioksidant komponentlərin və fitokimyavi maddələrin daha yüksək konsentrasiyası var. Buna görə də bir stəkan nar suyu içməklə bir neçə narın tərkibində olan komponentlərdən faydalanmaq mümkündür. Burada diqqət çəkən məqam odur ki, narın şirəsi sıxıldıqda tərkibində pulpa itir. Həzm sistemini təmizləmək üçün nar istehlak edən fərdlər nar suyu yerinə narın özünü istehlak edilməlidir. Bundan əlavə bütün meyvə şirələrində olduğu kimi nar şirəsi də meyvəsindən daha yüksək glisemik indeksə malikdir. Buna görə də diabet xəstələri narın bütöv şəkildə istehlak etmələri faydalıdır. Təbii ki, söhbət təmiz şəraitdə sıxılan şirələrdən gedir. Soslarda, qəlyanatlarda və yeməklərdə dadlandırıcı olaraq tez-tez istifadə edilən nar sirpu sağlamlıq üçün daha çox faydalıdır. Ürək damar xəstəliklərinin qarşısının alınması, ağız və diş sağlamlığının qorunması, xərçəngin qarşısının alması kimi bir çox faydası olan nar şərbəti təhlükəsiz istehlak edilə bilən bir məhsuldur. Ancaq burada nəzərə alınması lazım olan ən vacib şey bazarda satılan nar siroplarının çoxunun təbii nar sirobu deyil, nar sirobu sosu və nar ətirli sos kimi məhsullar olmasıdır. Bu məhsulların tərkibində sağlamlıq üçün zərərli olan bir çox kimyavi komponentlər, xüsusilə də konservantlar ola bilər. Faydalı qida kimi istifadə oluna bilmək üçün təbii yolla və tanınmış markalarda satılan təbii nar sirobu kimi nar sirobun üstünlük verilməlidir. Bərit Yusif, STV Xəbər. Bəli, nardan danışdıq, narın faydalarından danışdıq, amma bir çox məqamlarda eşitmişəm ki, narın suyunu sıxıb içəndə, təmiz suyunu içəndə, yəni içərisinə su əlavə etmədikdə qəbizlik yarada bilər. Qəbizlikdən danışmışkən, qəbizlik ən yayılmış pozulmalardan, bağırsaq pozuntulardan biridir. Demək olar ki, hər bir insanın bu pozulma ilə üzləşə bildiyi vaxtlar, məqamlar olur. Müasir insanların əksər hissəsi az hərəkətli həyat sürürlər, düzgün qidalanmırlar, tez-tez stres vəziyyətlərinə düşürlər. Bütün bunlar isə təbii ki, qəbizliyə gətirib çıxarır. Sağlam insanda qəbizliyin səbəbi bir çox hallarda, bayramlarda, toy və ya məclislərdə bir-biri ilə uyğun olmayan çox çeşidli qidalardan artıq miqdarda qəbul etməsi olur. Mədə belə bir gərginliklə bacara bilmir və nəticə nə olur? Nəticə də olur ki, həzm prosesləri kəskin pozulur, nəticədə isə qəbizlik inkişaf edir. Bəs qəbizlik zamanı hansı təbii vasitələrdən istifadə etməliyik? Bax, bu barədə isə süjetdən.
Məlum olduğu kimi qəbizlik bağırsaq hərəkətlərinin yavaşlaması həftədə 3 və ya daha az sərt və quru nəticə ilə xarakterizə olunan həzm problemidir. Hətta ən çox görülən həzm problemlərindən biridir. Kəskin və xroniki olaraq iki formaya malikdir ki, bir neçə həftə və ya daha uzun davam edən qəbizlik xroniki fasilələrlə yaranıb, ümumiyyətlə bir neçə gün davam edən isə kəskin qəbizlik olaraq bilinir. Xroniki qəbizlik əsas fizioloji problem olub-olmadığı baxımından araşdırılmalıdır. Lakin kəskin qəbizlik ən çox pəhriz gündəlik, dəyişikliklər və ya lif qəbulunun az olması ilə əlaqəlidir. Ancaq hansı formada olur olsun bu problemlerden xilas olmaq için məsləhət görülən təbii üsullar ve tədbiqlər mövcuddur ki, bunlardan bəziləri belədir. Qurudulmuş meyvelerin istifadəsinə üstünlük verilməlidir. Yeməkdə zeytun, zeytun yağı ve kəklik otu istifadə edilməlidir. Həddindən artıq kafein, süd veya süd məhsulları istifadə edilməməlidir. Kifayət qədər su veya maya qəbul edilməlidir. İdman ilə məşğul olunmalıdır. Qəbul edilən qidalar arasında lif əsaslı tərəvəzlər, meyveler, paxlalar ve taxıllar olmalıdır. Yemək yaxşıca çeynəndikdən sonra udulmalıdır. Ayıq yolu ehtiyacı təxirə salınmamalıdır. Qəbizliyə səbəb olan qidalar istifadə edilməməlidir. Qəbizliyin aradan qaldırılmasına kömək edən nanə, şüyüd, itburnu, zəncəfir, alma, armud, ərik, gavalı kimi meyvələrin istihlakı artırılmalıdır. Körpələrdə qəbizlik problemi körpənin mədəsinə və kürəyinə masaj etməklə həll edilə bilər. Körpəyə pulpalı meyvə püresi yedizdirmək və şorbalarına zeytun yağı qarışdırmaq da faydalıdır. Körpələrdə qəbizliyin təbii yollarla müalicəsi körpəlikdə qəbizlik problemlərini aradan qaldırmaq üçün onların mədəsinə və kürəyinə masaj edilməli, pulpalı meyvə püresi yedizdirilib və şorbalarına zeytun yağı əlavə edilməlidir. Uşaqlarda qəbizliyin yaranma səbəbləri və müalicəsi qəbizliyin yaranması ən çox şəkərli qidaların qəbulu, kifayət qədər su istehlakı edilməsi, ayıq yolu gecikmə, stres, psixoloji problemlər, çox miqdarda inək südü istehlak etmə və fast food yemək səbəb olur. Əslində, uşaqlar hərəkətli quruluşa sahibdirlər. Bu səbəbdən sağlam qidalansalar, yerin sərinləşdirici içkilər, qəhvə və ya qara çay kimi içkilər istehlak etməsələr, asanlıqla qəbizliyin öhdəsindən gələ bilərlər. Hamiləlik zamanı qadınların 3-də 2-si və doğuşdan sonra hər 3-ü bağırsağın boşalmasının ləngiməsi ilə bağlı narahatçılıqdan şikayət edir. Çoxları belə halları bu dövr üçün təbii hesab edərək xoşa gəlməz simptomlara dözməyə çalışır. Lakin belə yanaşma həm ana üçün, həm də körpə baxımından təhlükəli olduğu üçün bağırsağın işinin pozulmasının zamanında diaqnoz qoyulmalı və ya müalicəyə başlanmalıdır. Ancaq hamiləlik dövründə qəbizliyi aradan qaldırmaq üçün məsləhət görülən təbii üsullar da mövcuddur. Hamilə qadınlar qəbiz olmamaq üçün sağlam qidalanma və gününə ən azı 45 dəqiqə gəzməli, sıx ancaq az yemək qəbul etməli və 2 litr su içməlidir. Evdə hazırlanmış şirələr, soyuq çaylar və ya limonat istehlakına üstünlük verilməlidir. Qazlı və ya kofeinli içkilərdən imtina edilməlidir. Qəbizliyin yaranmasına mane olan təbii vasitələr isə bunlardır. Səhərlər ac qarına 1 stəkan ərik suyu və 4-5 ədəd ərik qurusunu birlikdə yesəniz, qəbizlikdən xilas ola bilərsiniz. Gavalının qəbizlik üçün faydaları olduğunu bilməyən yoxdur. Mövsümünə görə yaşıl və ya qırmızı gavalı istehlak etmək qəbizliyin azalmasına kömək edir. Səhər yeməyinə bir neçə gün bananla başlamaq qəbizliyi azaldır. Yulafı ilıq su ilə yumuşaldaraq istehlak etmək həzmi asanlaşdırır və qəbizliyin azalmasına kömək edir. Bağırsaq hərəkətlərinin təmizliyinə razıyana qəbizlik probleminə qarşı təsirli bir vasitədir. Qısa müddətdə qəbizlikdən xilas olmaq üçün kələm yarpaqlarını qaynadıb suyunu içmək məsləhətdir. Qəlyanaltı və ya səhər yeməyində 4-5 ədəd quru və ya təzə əncir istehlakı bağırsaqdakı həzm problemini aradan qaldırır və ayıq yoluna daha rahat getməyə imkan verir. Zeytun yağının tərkibində köməkçi toksinlərin qəbizlik problemini aradan qaldırdığını bilinir. Buna görə də gündə 2 dəfə 1 qaşıq zeytun yağı içmək məsləhətdir. Yağı birbaşa içməkdə çətinlik çəkənlər zeytun yağı ilə bişirilmiş yeməklər seçimi etməlidirlər. Armudu qabıqlı və kəvər soğanlı zeytun yağı ilə bişirib yemək qısa müddətdə qəbizliyi aradan qaldırır. Limonlu qatıq, qəhvəli süd, buynuz ağacı və probiotik qatqılar da qəbizlik üçün istifadə edilə bilər. Fərid Yusif, STV Xəbər. Hər zaman efir bitəndə mən bir balaca bir zümzümə eləyirəm. Düz indi sizin üçün zümzümə eləməyəcəm. Çox sağ olun. Xeyli əziyyət çəkdiniz. Bizi izlədiniz. Burada da əziyyət çəkib bizi çəkdilər, sizə göstərdilər. Nə yaxşı ki varsınız. Sağlamlığınıza, özünüzün və yaxınlarınızın sağlamlığına qayğısına qalın və bizi izləməyi unutmayın. Sabah yenə eyni saatda, eyni məkanda, həftənin ilk iş günündə sizə pozitiv enerji ötürmək üçün hər zaman olduğu kimi, hər vaxtınız xeyir deyəcəyik. O vaxta kimi özünüzə yaxşı baxın.